Özləri yazırlar qanun avtoşlar. Avtoşluq onlar üçün bir əyləncədir. Hər zaman ürəkdən sevinir avtoşlar. Şöhrətləri ilə səs salıb ər yana. Çoxlarını heyran edib avtoşlar. Üç təkər qaldırıb sürətlə gedib polisləri şoka salır avtoşlar. Qanundan kənardır bütün avtoşlar. Ölüm qorxusunu bilməz avtoşlar. Üç təkər qaldırıb rüşnoyla dönüb asfalta imzasını atır avtoşlar. Maşına verərlər ən gözəl bəzək. Şəhərə rəh qatır hər an avtoşlar. Gecələri ulduz səs çıxar ortaya. Kimi ildırım tək görər avtoşlar. Evet sevgili interneti fakir, gönlü zengin takipçilerim. Ben YouTuber'ınız Canıt'ın. Her neyse ne diyeceğim, neden YouTube kanalıma abone olmuyorsunuz? Neden yorum atmıyorsunuz? Like bile atmıyorsunuz? Lanet videolarımı neden sevmiyorsunuz? Hey sakin ol, büyükannemizi uyandıracaksın. Size kaç tane video atıyorum? Bir günde 11 video atıyorum beğenin diye. Abone olun diye. 11'ini de beğenen tek kişi büyükannem. O hesabı da kendin açtın. Ha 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 ha.